Dünən vaxtilə Başkeçidə köçürülmüş Sıvanların Azərbaycanlı qadını döyməsi və digər soydaşlarımıza hücum etməsindən sonra rayonda vəziyyət pisləşib. Hazırda Başkeçidin küçələrində etnik zəmində açıq qarşıdurma yaşanır. Dəyənəklərlə silahlanan yüzlərlə Sıvan və Gürcü küçələrdə onlarla üz-üzə dayanan Azərbaycanlılara daş atır. Hüquq mühafizə orqanlarının isə vəziyyətə adekvat reaksiyası müşahidə olunmur. Videoda görünür ki, Sıvanların Azərbaycanlıların evlərinə hücum edir, evlərin şüşələrini sındırırlar. Dumani simiri Georgi Tatuşvili konfliktin səbəbini bilmədiyini, amma istintak orqanlarının insidentin tam araşdırılmasını aparacaqlarını bildirib. Mən ilk dəfədir bu cür şeylə qarşılaşıram. Əminəm ki, gələcəkdə belə şeylər olmayacaq. Bu qarşıdurma etnik zəmində deyil. Dumanisi'də belə şeylər baş vermir. Onlar arasında yəqin hansısa anlaşmazlıq olub. Kadrlardan görünür ki, gənclər mübahisədən sonra dağılıblar. Gənclər arasında sadəcə konflikt yaşanıb. Amma kimsə spekulyasiyalara yol verir. Etnik məsələni buraya qatır. Biz Dumanisi'də dostluq şəraitində yaşayırıq. Bir-birimizin qayğısına qalırıq. Mağaziyastan moxta uçurda belsbeleba mokak hep şoris ahal çartuli. Çubis mizazi robot çön vici da bu aks informasya gahta isram. Her tek mokala kesundu da vala da ego produkt ebi. Maga mami şişe her mizces da es operi gada izarda çubşi. Ehat manisiz mosifle oba akciyas martavsta niye martabiyan. Sonra din mağaziyastan sada tuşoğut guşin moxta da peris pireba. Randerim et otisin hadgel obrimema. Gardes ordoni, რომელიც პოლიციელებს არ გვარად ჰქონდათ გადაკეტილი და ეხლა მიემართებიან მაღაზიისკენ.